Nəsib eləyib. Deyir, Allah deyir, türkləri ən ucalarda yerləşdirib, ən yüksəklərdə. Yəni, Tanrının gözündə türk yüksək olur. Bizim düzdür, kimliyimizə Azərbaycanlı yazılsa da, Azərbaycan o ərazinin adıdır. Biz hamımız türkük. Və deyir ki, ərzin yarısı türkdür, deyirdi Xəlil Rzaoğlu Türk. Ərzin yarısı türkdür, türk dünyadan böyükdür. Tərlan xanım bizim vaxt o zamanlardan gələn bir əmək qəhrəmanıdır. Tərlan xanım orta məktəbi ali qiymətlərlə bitirib. İstəsə, istədiyi ali bir məktəbə, ali təhsil ocaqlarına daxil ola bilərdi. Amma o zaman başqa bir şərait var idi. Getdi mexanizator məktəbinə. Pamukçu mexanizator oldu. Və ilk qızlardan oldu, ilk qaranquşlardan oldu, ilk bayrağı götürənlərdən oldu. Bəlkə bir də ona görə Tərlan xanımın həyatı bizim ulu öndərin diqqətini cəlb elədi. Və Tərlan xanım tək olmadı, arxasından 400-dən çox qız getdi həmin mexanizator məktəblərində təhsil aldılar, gəldilər. Onun davamçıları oldu, ardıcılları oldu. Siz məktəbdə keçirsiniz, deyir ki, müəllim şagirdə motivasiya verməlidir və motivasiyanın iki növ var, daxili və xarici motivasiya. Ulu öndərin o qayğısı Tərlan xanım üçün bir motivasiya olur. Həyatına motivasiya olur, ona qolqanad olur. İnsan anlayanda ki, ona dəyər verirlər, o daha da qanatlanır, daha da uca belə xət eləməyə çalışır, daha da artıq çalışmağa çalışır. Əməyinlə, zəhmətinlə ucalan qəhrəmanlardandır Tərlan xanım. Bu kitabda hələ elə belə vərəqləmişəm, hələ oxumamışam, imkanım olmadı bu köçkündə, mən oxumadığım kitabı kitab rəhmə qoymur. Elə belə vərəqlədim. Elə bir Tərlan xanımın həyatının fonunda, onun fəaliyyətinin fonunda biz ulu öndərimizi tanıyırıq. Onun tanımadığımız o sadə elementlərlə bu sadə xüsusiyyətlərini kəşf edirik. Gözümüzdə daha da ucalayıb. İnanın Allah'ın olsun. Mən özüm olduqca, mən ümumiyyətlə ulu öndərimizə çox böyük sevgisi, çox böyük hörməti olan bir adamdır. Və daha da artdı. Dedim ki, Allah'ın niyə apardı? Heç olmazsa belə bir insana, niyə 3-4 bir insanın ömrünü vermədi? Biz onu daha yaxından tanıyırdıq. Leonid İliç Brejnev o zaman SSR'nin baş katibi Azərbaycana gəlməliymiş. Raykom katibi çağırır, Tərlan xanımı deyir ki, yaxşı paltarın var mı? Bir yaxşı deyir, kostyum tikdir. Leonid İliç Brejnev gəlir Azərbaycana, sən onunla görüşə gedəcəksən. Nəysə paltar taplayıb, hazır olur. Deyir ki, nənəm bəyənmədi. Dedi ki, nə olacaq? Tarlada işləyib, günəşin altında rəngi yanıb. Paltarın da rəngi tüt qəhvəyə rəngliymiş, yaraşdırmayıb. Deyir, getdik, görüş oldu, keçin yanımdan bir adlayanda deyir. Eldar Əliyev dedi ki, əyildi ki, yaxşı paltardan da buraya izah yaraşır. Bir də bunu geyinmə. Bir daha deyir, mən o paltarı heç vaxt əlimə almadım. Görün, nə qədər sadə insandır. Gün nələrə diqqət yetirir. Hələ fikirləşib ki, Tərlan xanımın paltarını belə fikirləşib ki, yaxşı paltar keçsin ona. Görüş olacaq və rəngini bəyənməyəndə də yanına adlayanda bir iştirik budur ki, bir də bunu geyinmə, bu sənin rəngiyə yaraşmıyor. Çünki rəngi qaralıb, paltarın rəngi tüt bir-birinə yoğun gəlmir. Boğur rəngini. Yəni, bunu öndər elə bir sadə insan. Hətta ailəsində də Tərlan xanımı bu qədər tanıtmış ki, bir Zərvə xanım bir görüşdə mənim bir uşaqlar döyüldü, amma yanımdakilərlə elə əllə görüşdülər. Şamlı Həsənova, o da məşhur qadınlardandır. Deyir, niyə sən onunla Tərlanla qucaqlaşdın, görüşdün, ancaq biz nə deyir, yad tutdun. Deyir, onu Heydər Əliyev tapşırıb deyir mənə. Yəni, bizim ailəmiz üçün əziz adamdır. Bu əziz adam kim idi? Sadə bir kənd qızı, yoxsul bir ailədən çıxmış. Rusiyadan gələn jurnalisti deyir ki, Tərlan xanımın yaşadığı evi görmək istəyirəm. Utandığından evə apara bilmirmiş ki, kasıb bir evimiz var, mən nətər aparım, onu nətər görsün. Yəni, belə bir ailədən çıxmış qız, öz əməyinlə, zəhmətinlə görün, hansı zirvələr fəth edib, hansı yüksəkliklərə qaldı. Və əmək onu ucaldı,
o da Ulu Önder'in tövsiyelerini dinleyip, onun etimadını doğruldu. Her zaman özünde bir məsuliyyət hiss eləyib ki, bizim ölkənin rəhbəri mənə belə bir dəyər verir. Həmişə öz hərəkətlərini tənzimləməyə çalışır. Haralıydı? Çünki onu o torpaq yetişdirmişdi. Bizim Aran Qarabağın ən qədim torpağı Bərdə yetişdirmişdi onu. Nizami nətəri vəsf eləyirdi Bərdi. Bərdə nə gözəldir, necə qəşəngdir. Yazı da, qışı da, güldür, çiçəkdir. İyulda dağlara lalələr səpər, qışını baharın nəsimi öpər. O yaşıl meşəsi cənnətə bənzər, şən ətəklərində bağlamış Kövsər. Hərum adlanırdı o yurt hər yerdə, indi isə adına deyirlər Bərdə. O mərdlər, gözəllər yurdunda inan, saysız xəzinə gizləmiş zaman. Bax, zamanın yetişdirdiyi, gizlədiyi xəzinələr çox odur. Yetişdirdiyi xəzinələrdən biri də bizim Tərlan xanım idi. Həmişə Tərlan adı gələndə, deməli, qulağıma onun mahnıları gəlir. Yalçın Qızılzadənin oxuduğu Tərlan bacımın səslənir qulağımda. Həmişə Nisa Qasımovanın oxuduğu Tərlanın səslənir qulağımda. Yəni, biz o zamanı insanları o əmək nəğmələrinlə böyümüş. O əmək nəğmələri, əmək insanlara qoşulan o nəğmələr onlara böyük bir ruh yüksəkliyi idi. Çoban Mövsün oxuyurdu Arif Babayı. Yəni, o əmək insanlarına elə dəyər verilirdi, elə qiymət verilirdi. Bugün siz onu görürsünüz uşaqlar, bugün onu hiss edirsiniz, hansısa da bir sayda çalışan bir əmək insanına belə bir dəyər verilsin. O var mı? Alimini təbliğ eləyirlər, şairini təbliğ eləyirlər, yazıçını təbliğ, ictimai xadimi təbliğ, bir əmək insanı təbliğ olunur mu? Bəlkə bu təbliğata nəticə verən əmək insanlarına da... Bir əmək insanı təbliğ olunmur ki, öz sahəsində belə bir xaribələr yaradır, öz sahəsində belə bir qabiliyyətə malikdir. Yəni, elə insanlar, bizim tanımadığımız elə qəhrəmanlar var, elə insanlar var, elə istedadlı, qabiliyyətli adamlar var ki, insan təəccüb edir. Çünki onlar ama sosial şəbəkədə izləyirsiniz, görürsən. Bax, Ruslan müəllim bu yaxında intervyu götürmüşdü bir çoban oğlan. Bir gözəl şeirlər deyildi ki, bir gözəl o kitablarda çıxan şeylər, elələr var. İndi senzura yox, bir şey yox. Qabaqdan bədii şura var idi, senzura var idi, kitablar nəzarətdən keçirlərdi, oxunardı. Nə vaxt o qəbul olunarsa da hamı tərəfindən, ondan sonra o çap olunardı. Özdə əvvəlcə Azərbaycan jurnalı var idi uşaqlar o vaxtda. Azərbaycan jurnalında əsərlər hissə-hissə çap olunardı, o ictimaiyyətə təqdim olunardı. İnsan oxuyardı, adamlar onu, tənqidçilər oxuyardı. Və sonra ona izin verilərdi ya verilməzdi. Olurdu ki, dəyişdirilirdi, deyirdi, bu epizodlar doğru deyil. Yəni bu, ümumiyyətlə, uyğun deyil. O vaxt ədəbiyyat partiyalı ədəbiyyat edir. Həm xəlqi ədəbiyyat, həm partiyalı. Həm partiyanın siyasətini müdafiə eləməliydi, həm də xalqın içərisindən gəlməlidir, xalqın həyatı orada göstərir. İndi deyirlər ki, Kamil Salkozdan yazıb, Kalkozdan yazıb, nə İlyas Əfəndiyevə deyirlər, Mirzə İbrahimova deyirlər, və kimə yazmalıydı? Bu zamanın yetişdirdikləri o zamandan yazmalıydı, və haradan yazmalıydı? Özü yazılmağa layiq olan şeylər. İndi oxuyursunuz, bəzi bu yaradıcı insanlara başqa cürə qiymət verirlər. O yaradıcı insanlara onun qabiliyyətinə görə qiymət verilməlidir. Səməd Vurğun Stalinə şeir yazır. Yazsın da. Yazanda nə olardı ki? Stalin uğrunda qəhrəmanlar özlərini tankın altına atırdılar. Stalin uğrunda deyil, İsrafil Məmmədov kimi, Qərəzədov kimi qəhrəmanlarını özünü tankın altına atıbdı. Canını verə bilirsə də Leninə böyük bir poema həsb edir Rəsulullah. O qədər də gözəldir ki, oxuduqca adam doymaz. Mən hansı bir insana bənzədim ki, Lenin həm xalqın xidmətçisi, həm xalqa rəhbər oldu. Və bax ki, bizim Ulu Öndərimiz də həm xalqının xidmətçisi, həm xalqının öndəri oldu. Yəni, belə bir qəhrəman qızlarımızı, əmək insanlarını ucaltdı və özü də ucaldı. Çox tövsiyə edirəm, əgər kitab əlimdə keçdə uşaqlar, oxuyun, həqiqətən də bu xanımın həyatı bir məktəbdir. Və o həyatın fonunda da siz Ulu Öndərimizin daha yaxından tanıyacaqsınız, daha ətraflı tanıyacaqsınız. Sadəcə bir ictimai xadim kimi yox, onu bir insan kimi tanıyacaqsınız. Sadəliyinlə, böyüklüyünlə tanıyacaqsınız. Tövsiyə edirəm ki, onu oxuyun. Bir də bizim Güllü xanımımızın, bizim milli mənəvi dəyərlərimizin çox o dualı olun təbliğatçısı. Həm təşəkküsçüsüdür uşaqlar, həm təbliğatçıdır.
Mən qibdə edirəm Gülü xanıma. Allah ona elə enerji verir, ondan da yüksəkli versin. Heç zaman yorulmaq bilmir, heç zaman yorulmasın, milli mənəvi dəyərlərimizi təbliğ eləsin. Babamın papağı nənəmin kəlayıqsı. Bəli, babamın papağı bizim qeyrət simvolumudur. Nənəmin kəlayıqsı bizim ismət simvolumudur. Həqiqətən qızlar. Hər bu kəlağı ayı başa atılanda, o papaq başa qoyulanda, o insanın bütün hərəkətlərini tənzimləyir. İçin dəyişir, ruhun dəyişir, mənəviyyatın dəyişir. Hərəkətlərinə bir nizam verməyə çalışırsan ki, elə bir ki, onun məsuliyyətini daşıyırsan ki, mən doğrudan da bir Azərbaycan xanımı olmalıyam. Yerişimə, duruşuma, danışdırma, oturuşuma, sözümə, söhbətimə, münasibətimə diqqət yetirməliyəm. Onun məsuliyyətini daşımalıyam. Kişilər də onu kimi oxub, papaq ona göstərir ki, sən Azərbaycanlı kişisən, ağır oturub batman gəlməlisən. Hərəkətinlə, danışığınla, münasibətlərinlə həqiqi bir kişilik nümunəsi göstərməlisən. Və Gülü xanım, bax, bizim bu milli mənəvi dəyərlərimizin təbliğatçısıdır. Çox böyük alqışa layiq olan bir xanımdır. Təkcə şair kimi yox, bax, milli mənəvi dəyərlərimizin bir müdafiəçisi kimi, bir təbliğatçısı kimi və bu işi çox böyük sevgi ilə elədiyinə görə. Çox sağ olun, təşəkkür edirəm. Diqqətində görüşək xanımlara. Fatma xanım, çox sağ olun. Sizin gözəl çıxışlara bizim ehtiyacımız var. Əlbəttə ki, mən inanıram ki, gənclər yadlarında saxlayar və bu danışıqları özlərinə bir nümunə götürər. Çox sağ olun, mən sizin minnətlərəm. Mən indi sözlərinizi mənə vermək istəyirəm. Mənim əziz qardaşım, çox sağ olun, orada da gəlmişsiniz. Həmişə bizi başarırsınız. Lütfen bir daha hoş gördük. Hayırlı iştirakçıları. Niyetimden diyelim ki kiminizde olan görüş olsun, büyük görüş olsun. Benim ömrüme, hayatıma yazılacak çok müqəddəs bir gündür. Çünkü adını gazetlerden okudum, devirden dinledim, televizyonda işleyeyim. Çok şanlı, şöhrətli, fədakar Azərbaycan qadını, Azərbaycanın qəhrəman qadınından mən üzbəyüzəm və mən onu dinləyirəm. Onu dinləmək mənim üçün çox xoşdur. Çünki həqiqətən onun, mən Vaqif qardaşına minnətdaram, Vaqif Osmanlıya. Onun kitabını biraz oxudum. Həqiqətən çox səmimiyyətlə yazılıb və Tərlan xanımın həyatı, fəaliyyəti bir fədakarlıq nümunəsidir. Bir fədakarlıq nümunəsidir. Mən deyərdim ki, dünyada Azərbaycan qadını qədər fədakar qadın yoxdur. Fədakar qadın yoxdur. Fədakar ana yoxdur. Ona görə bizim analarımız, nənələrimiz, onların hamısı bizim üçün əzizdir, müqəddəsdir. Onun bugünkü ən gözəl nümayəndəsi mən Tərlan xanımı mən alqışlayıram. Ona can sağlığı diləyirəm, 70 illik yaş günü münasibətindən təbrik edirəm, yubiley münasibətindən var olsun ki, ulu öndərimiz haqqında belə bir gözəl kitab əsər gətiribdi, özü də xoş gəlibdi, öz doğma yurdu kimi Gürcistana xoş gəlib, Borçalıya xoş gəlib. Bura sizin üçün yad deyil, çünki burada sizin soydaşlarınız yaşayır. Bugün də bizim burada şad, firavan yaşamamızın əsas səbəblərindən biri odur ki, güclü Azərbaycan var, güclü Azərbaycanın ulu öndəri olub, onun dahi lideri olub və dahi liderin yolunu bugün İlham Əliyev cənabları çox uğurla, çox səriştə ilə davam edir ki, bu da bizim üçün çox xoşdur və bizim ürəyimizi fərəhlə doldurur və bugün Azərbaycanın uğurları bizi sevindirir və bizim Azərbaycan övladlarının hər bir insanın uğurunu sevindirir. Var olasınız, Tərlan xanım, mən bir daha deyirəm, sizə var olasınız. Həqiqətən, siz əfsanəvi bir ömür yolu keçirsiniz. Əfsanəvi bir həyat keçirmişsiniz. Siz əlbəttə, mən oxudum, gözəl təhsil almışsınız, məktəbi yaşı qurtarmışsınız, başqa bir həyat yolu seçə bilərdiniz. Dahi Bəxtiyar Vahabzadə deyir ki, zəhmətin bəhrəsi çölü bağ eylər, qaranlıq yollar, çil çıraq eylər, alnı açıq eylər, üzü ay eylər, gün altında yanan, qaralan əllər. Sizin o yanan, qaralan əlləriniz var olsun, canınız sağ olsun. Sizin o zəhmətiniz
sizə, təkcə sizə yox, bizə, bütün millətinizə üz ağırlığıdır. Sizin həyatınız bugünkü gənclər üçün örnəkdir. Mən etiraf edirəm ki, mən ixtisasca müəlliməm. Pedagogikada Fatimə xanım da gözəl bilir, biz tam pedagogikanı gözəl keçmişik. Pedagogikanın əsas məhət daşlarından bilirim ki, uşaq gərək zəhmət tərbiyəsi keçsin, əmək tərbiyəsi keçsin. Amma çox təəssüf ki, bugün o zəhmət tərbiyəsi, əmək tərbiyəsi bizim tərbiyədə aksiyir. Ona görə sizin bu kitabınız bir məktəbdir. Bizim gənclər bu kitabı çox məncə diqqətlə oxuyacaqlar və çox bəhrələnəcəklər. Çünki siz həyatda hər şeyi zəhmətlə əldə eləmişsiniz. Öz istedadınızla əldə eləmişsiniz. Və təbii ki, əlbəttə sizin yolunuzu Allah açır və sizin Heydər Əliyev kimi böyük xeyirxahlığınız olur. Xeyirxahlığınız olur. Mən bir daha vuruluram, mənə də o böyük dahi ilə görüşmək qismət olur. Həqiqətən, insanlara o nə qədər diqqətli idi, nə qədər sadə bir insan idi. Biraz söhbət eləyəndən sonra elə bilərdin ki, o sənin yaxın dostundur, yaxın qohumundur, sənin əzizindir. O özü ipucu verərdi ki, insan tam açılsın, ürəyini açsın, səmimi söhbət eləsin. Mən şəxsən bunun şahidiyəm öz həyatımda, yəni mənə də bir neçə dəfə görüşlər qismət olub və bir daha deyirəm, siz xoşbəxt insansınız ki, ulu öndərin xeyir duasını alırsınız və Allahın xeyir duası da sizinlə olsun. Mən əminəm ki, bir daha deyirəm, sizin titullarınızı, sizin adınızı, sanınızı saymanla tutarmaq olmaz. 2 dəfə Lenin Komsomol mükafatı laureatı, Ümumi İttifaq, Azərbaycan Lenin Komsomol mükafatı laureatı. Nə bilim, Xalqlar Dostluq ordeni, bütün Qırmızı Əmək Bayrağı ordeni, 2 çağırış, SSR Ali Sovetinin deputatı, bu gözəl xanımızdır, fədakar Azərbaycan xanımının səsi Kremlin Qurultaylar Sarayından gəlib, oradan millətinin sözünü deyib. Həqiqətən, bugün bizim yaşadığımız çox gözəl tarixdir. Mən bugün üçün Güllü xanım sizə minnətdaram, var olasınız. Sizin bu yorulmaz fəaliyyətinizə sizə uğurlar deyirəm. Allah sizi qorusun. Siz həqiqətən çox böyük işlər görürsünüz. Heç vaxt sıxılmayın, mən yenə deyirəm, qəlbində vətən eşqi, millət sevgisi olan hər bir insan sizin yanınızda olmalı. Bəlkə də sizin təkəniz olmasa etiraf eləyək, özü də etiraf elədi bizim xanımımız, əzizimiz, qəhrəmanımız ki, sən deməsən bəlkə bu kitab yazılmazdı. Siz ona stimul vermişsiniz. Siz duymuşsunuz, duygulu adamsınız ki, siz bunu yaza bilərsiniz. Və var olsun ki, siz də var olun, Tərlan xanımdakı belə bir gözəl kitab ortaya gətirmişsiniz. Mən bir daha deyirəm, bu kitab bütün nəsillər üçün nümunə olacaq və sizin həyatınız da bir daha deyirəm, nəinki bugünkü nəsil üçün, gələcək bütün nəsillər üçün nümunə olacaq. Bir fədakar Azərbaycan qadının simvolu kimi. Bir daha sizə uğurlar diləyirəm, can sağlığı diləyirəm. Mən ev sahibi, Emin qardaşıma da sağ olsun deyirəm, var olsun deyirəm. Ətrafımda olan kollektivlə. Həqiqətən mən bura gələndə, hər dəfə mən burada çox yüksək səliqə səhman görürəm. Burada tam gözəl ab-hava görürəm. Məni sevindirir ki, Emin sağ olasan, uğurlar diləyirəm sana ki, buranı çox gözəl, sənin əməyin sayəsində, sənin ətrafın əmək sayəsində buranı gözəl saxırsan və bizim balalarımız burada həqiqətən vətənbərvərlik dərsi keçir. Bizim milli dəyərlərimiz burada unudulmur. Xalçaçılıqdırmı, başqa burada bizim rəsim dərnəkdirmi, başqa dərnəklər, dil kurslardır. Bəli, Kələbəy Güşəsində yer açdırmışsa, sən gördüyün işlər də müqəddəs işlərdir. Mən sənə təşəkkür ederim. Bir daha uğurlarımıza bu görüşün bir daha sizə minnətlərim. Səbət xanımın ən yüksək mükafatının da biri olur ki, Heydər Əliyev hədiyyə edib Ceyhid Bebeğini. Bir daha sağ olun, diqqətinizə görüşürüz. Çox sağ olun, mən təşəkkür edirəm. Mənim əzizlərim, mən Gürcüstanda doğmuşam, Gürcüstanda böyümüşəm, yaşamışam. Neyse sonra ailə vəziyyətinə qədər Bakıya köçmüşəm. Hər zaman bu torpağa, bu xalqa, burada yaşayan soydaşlarıma etibar, sədaqət, məhəbbət göstərmişəm. Deməli, Gürcüstan qəzetində o vaxtı mən məktəbli idim, mənim yazılarımı qəbul edirdilər. Sonra Samqori qəzetinin tərcümə olması verilirdi. Yəni, dediyim nədir? Mən bax bu Borçalıda yaşayan Azərbaycanlıların arasında heç telefon yox idi. Mən ədəbiyyatı sevdim, ədəbiyyata bağlandım. Uzaqdan uzağa şairləri tanıdım və mən Bakıya gedəndə baxdım, orada boşda qalmışam. Dedim, mən nə eləməliyim? Götürdüm, Mirvarid Dilbaziyi mən həmişə sevmişəm. Onun sözünə yazan mahnıları. Fikirləşdim ki, bəlkə bir təşkilat yaratam, Mirvarid Dilbazi poezi versə. Elə kimi soruşur, getdim kitabxanalar yox, kitab mağazalarını istədim Mirvarid Dilbazinin kitablarını alam. Gördüm, heç satışda Mirvarid Dilbazinin kitabları yoxdur.
bir kitabı da yoxdur. Hətta milyon kitablar var kitab mağazalarında. Haqqına 85 ilində Ulu Öndərin sərəncamıyla bir kitab çıxıb, 100 illiyində də İlham Əliyevin sərəncamıyla bir kitabı çıxıb. O da ki, kitabxanalara paylanır. Satışda kitabı yox. Düşündüm ki, mütləq mən müvafiq bazı poeziya müəssisəsi yaradacağım və onun yaradıcılığını təbliğ edəcəm. Nail olduq təşkilatı yaratdıq, yaradıcılığını təbliğ etdik, kitablar yaratdıq. Sonra düşündüm ki, bu cəmiyyətdə nə boşluq var, o boşluqları dolduram. Baxdım, bu Kəlağayımız tamam, yaddan çıxıb unudulur, sandıqlarda qalıb da. Və mənə yer eləyən nədir? Fatma xanım, ədəbiyyat müəllimisiz. 1-ci sinifdən 11-ci sinifə qədər bir yerdə Kəlağay sözünə rast gəlmişsiniz? Yoxdur. Çox təəssüf doğrucu. Bax, bugün buna müraciət olmasın. Dərsliklərdə boşluqlar Uşaqlar hardan tanısın? İstifadə olunmasın, deyilməsin. Təkcə toy bayramda 1-2 dəfə bundan alınmır. Təsəvvür edin, Barat Vüsal, Əməkdar İncəsənət xadimi, gözəl də şairdir. O qədər gözəl təsvir edir ki, yəni o şeiri uşaqların, indiki gənclərin qabağına qoysanız yetərincədir. Deyir ki, vətən torpağının bir hissəsidir. Onu unutmayım, gərək mən anam. Mənim gözlərimdə uşaq vaxtları Kəlağay anamdır, anam Kəlağay. Kəlağay deyildir adi bir örtü. Oxumaq istəsək himn olacaqdır qızlar. Başınıza Kəlağay örtü. Nə arzu desəniz hasıl olacaq, nə yuxu görsəniz şın olacaqdır. Şeir çoxdur. Yəni təsəvvür edin ki, hər bəndində bir məna var. Yəni ana qədər müqəddəs, nənə qədər əsas, yəni yurt qədər, vətənə bənzədir. Yəni bu anlamı duymaq üçün, bunu sizə çatmaq üçün mənə yox, mən dediyim az mütləq internetdən axtarın, oxuyun, görün milli mənəvi dəyərlərimiz nədir. Bugün o vaxtı mənim yadımdadır ki, kimsə corab toxumasa, yəni deyirdilər ki, nə qız da almışsan. O sandığında öz toxuduğu corabları aparmalıdır və o qızın onunla keyfiyyəti ölçülürdü, onu bacarırmı? Bugün iğnə alıb heç bir yamaq tikan varmı? Cırığı görən tikə bilən varmı? Bunun hamısı Azərbaycan xanımlarına xas olan gözəlliklərdir. Nənələrimiz bunun hamısını nəyə görə edirdi? Onların xanımlığının təcəssümüydü. Qızlara görücü gələnlər əvvəl onun əl işlərinə baxarlar. Əl işlərinə baxarlar. Qızlar öz cehizini əllərlə alır. Təsəvvür edin, indi xalçanı toxuyurlar xalçaçı rəssamların yaratdığı naxışlardan. Ancaq nənələrimiz onu öz onların təxəyyülündə qururdu. Çertiyojuna deyirlər ona. O yox idi. Yəni görün nə qədər bizim ulu nənələrimizin heç olmasa nələrisə götürə bilsək bugün bizə qazançdır. Yəni o qədər boşluqlar var ki, mən Emin müəllimə dönə-dönə təşəkkür edirəm. Yəni o mənada ki, o Kəlağaylar bugün oradan görünür. 5 nəfər də görsə bəsdir, 10 nəfər də görsə bəsdir, gələcəkdə 100 nəfər görəcəkdir. Mən Fatma xanım, Ramiz müəllim, siz bugün Borçalımızın sizi kimi oğullar, qızlar görünən simalarsınız. Yəni evdə o qədər dəyərsiz kimi qalıb onlar ki, kitab uşaqlar. Yəni bir getdiyiniz yerdə çağırış edib, yəni buranı zənginləşdirə bilərsiniz. Yəni sizə əmanət olun. Sağ olsun Emin müəllim də yəni qəbul edir. Səhəng olsun, nə bilim həva olsun, köhnə samavar olsun, yəni keçmişdən qalanlar. Yəni burada cəm olsa, valla bu da bir milliliyimizi yaşamağı da gələcək nəsillərə ötürməsidir. Mənim əzlərim, biz Bakıdan gəlmişik, tək gəlməmişik. Bizimlə bərabər Mirvarid Bazı Poeziya Müəssisəsindən həmçinin təşkilatı dəstək olan, mənəvi dəstək olan Fəxrəddin Mahmudovdur. Fəxrəddin müəllim, buyurun, siz də işdir. Çox sağ olun. Mən ki, günə çox şadam, çox ürəyim açıldı ki, yaxşı insanlar, gənclər iştirak edir. Birinci müəllimə, Emin müəllimə minnətlarım, biz yaxşı, xoş sifətlə qarşıladıq. Buradakı, mən sizə bir söyleyeyim, Fatma xanımla Ramiz müəllim ta söz qoymadı. Bunları mən əqidə dostu kimi ben qəbul edirəm. Bax, elə mən ki, bir əqidə dostu kimi, harada, nə var, lazım olsa da əqidə dostumuzla bərabər Azərbaycan'da. Bir də hamıza minnətlərim, çox sağ olun, minnətlərim. Tabii bu iki söz qoymadı. Deməli, Fəxrəddin müəllim belə danışdısa, günahkar Fatma xanımla Ramiz müəllim. Sizin işinizi yüngülləşdirdilər. Sizin işinizi yüngülləşdirdilər. Bizdə mənim tanıyırsınız da Məmmədoğlu'nu. Bəli, əlbəttə ki. Bizdə mənim deyir ki, hansı tədbirdə olurum? Ay Fatma xanım,
Sen koymasan bana bir kelime söz var. Yüreğimde planlaştırıyorum bunu dedim. Yani küçük olsun diye. Bir dəfə bizdə də oldu. Kimsə dedi, valla mən böyləsə danışmaq istəyirdim, ancaq hamısı Güllü xanım dedi ki. Rübabə xanım, sizi də işte çox xoş olardı, xoş gəlmişsiniz, buyurun Əzim. Siz də bizim əzimiz. Çok sağ olun, çok sağ olun Güllü Hanım. Dəvətiniz üçün, hər şey üçün çok sağ olun Günəşdə. Yəni, bu gözəl insanlarla mən tanış oldum. Əsas da ki, Tərlan xanım Musayevanı mən gördüm. Həqiqətən də həmişə mən özüm də hardasa o vaxtın adamıyam. Ona görə sizin həmişə adınızı eşidirdim, yəni görürdüm. Amma ki, indi özünüzlə şəxsən beləncə tanış olmağıma çox şadam və bunun üçün də yenə də Güllü xanıma minnətdaram ki, o məni dəvət elədi. Gəldim. Mən özüm Radio Manolida işləyirəm. O adına gəlmişəm bura. Heyif ki, deyəsən bugün yola düşürsünüz, sabah. Yoxsa dəvət eləyərdim sizi radio proqramıma. Çox sağ olun bir daha, minnətdaram və tanış olmağıma çox şadam. Emin müəllimə də minnətdaram. Hər kəsə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Deməli, Emin müəllim, Fatma xanım, Ramiz müəllim, mən o gün Tbilisidə də dedim. 26 noyabr Azərbaycan Kəlağayısı gördüm. Çox sağ olun, ilk dəfə olaraq onu Gürcüstanda siz burada qeyd elədiniz. Və biz neçə il o bayramı qeyd edirik. Kəlağayımız bildiyiniz kimi Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevin təşəbbüsü ilə 2014-cü ildə UNESCO-nun qeyri-maddi mədəni irsə reprezentativ siyasətinə daxil olubdur. Əlbəttə ki, biz də onun bu gözəl təşəbbüsünə qoşulmuşuq. Elə bir bu milliliyimizi, milli dəyərimizi təbliğ edirik. Nə demək istəyirəm? Bu il keçən mən biraz çox çətinlik çəkdim. Beynəlxalq Muğam Mərkəzinə müraciət elədim, artıq gecikmişdim. 26 noyabr Kəlağayı gün yeri yox idi. Rəşid Behbudovda da yeri yox idi. Sağ olsun Mədəniyyət Nazirliyi bizə Qurban Abbasov adına Mədəniyyət Sarayını verdi. Çox gözəl keçirdi. Və bu il öncədən müraciət elədim və Mədəniyyət Saraylarından mərkəzdə olan birini artıq Mədəniyyət Nazirliyi təsdiqləyir. Nə demək istəyirəm? Yəni bu yol könül yolcudur. Elə layihələr var ki, onun o tədbirlər planına salınır, onların özləri bunu təşkil edirlər. Mən çox istərdim ki, bax o 26 noyabr Kəlağayı günündə şəhərin mərkəzində olan o Mədəniyyət Sarayında Gürcüstandan ya rəqs qrupumu, ya sizin buradan iki şeir deyən olsun, yəni dəstək olalar, nə bilim indi o kim dəstək olur, iş adamları mı deyim, nə bilim kim ola bilər bilmirəm. Yəni onu təşkil edib oralar, Fatma xanımını təşkil eləyin, göndərir, hamıya əvəz eləyər. Yanında iki gənc gəlsin, iki qız, iki oğlan gəlsin, kiçik papaqlı gənclərimiz, qızlarımız Kəlağaylı bir kompozisiya kimi orada Gürcüstan Azərbaycanlarını təmsil eləyərdi. Yəni mən burada deyirəm, indi yenə də mən rəsmi müraciətlərimi də eləyəcəm, indi nə cavab alacağım bilmirəm. Hər halda mənə elə gəlir ki, bu şəxsən də bunu öz aralarında Azərbaycanlar bir adam yığılsa, həll eləyib, Azərbaycan sədrliyi təşkil eləyir. Yəni göndərə bilsə mənim üçün çox qürur vericidir. Ona görə ki, mənim bir ürəyim var. Yarısı Azərbaycandır, yarısı da Borçalıdır. Haraysa bizim Gürcüstan. Çox sağ olun, var olun. Yəni bunu nəzərə alasınız. Gənclərin bəlkə bir ürək sözlər var. Dinlədiniz. Xoşunuza gəldi mi? Bəlkə bir iki kəlmə deyəsiniz. Özünüzə bir cəsarət tapın, heç nədən çəkinməyin. Elə bilin evdəsiniz, atanızın yanında, ananızın yanında. Mən inanıram ki, hər biriniz söz demək gücündəsiniz, sadəcə çəkinirsiniz. Qəti çəkinməyin. İcazənizlə ciddi kəlmə söz deyil. Buyurun. Əvvəla qonaqlarınızı salamlayıram. Xoş gəlmişsiniz Gürcüstana. Siz yad yerə gəlməmişsiniz, siz də özlə təmiz edirsiniz. Xanımı mən sözünüzü ilk dəfə şəxsən tanıdım. Adını eşitmişdim təbii ki. Çox böyük fərəh hissi keçirdim. Sizdən bir süfrə başında oturduğum üçün. Sizə karyeranızda təbii ki, daima uğurlu olmuşsunuz. İndən belə karyeranızda da yenə uğurlar arzu edirəm, müvəffəqiyyətlər arzu edirəm. Heydər Əliyevin haqqında çox gözəl müsbət fikirlər edən Heydər Əliyevi hər birimiz tanıyırıq, hər birimiz sevirik. Heydər Əliyev dünya səviyyəli bir şəxsiyyət olub. Onu necə ki, Tomar xanımın
Kəlağayları incə işlənib. Mən oxumasam da əminəm ki, sizin kitabdakı o gözəl Heydər Əliyev haqqında fikirləriniz də ilmə süzülərək sizin tərəfinizdən yazılıb könlünüzdən. Çox şadam, çox minnətdaram. Toğan xanımın Kəlağaylarına fotosesiyasını paylaşacağım. Mən keçən dəfə də demişdim, yəni siz birinci görüşünüzdə Vərqut'a gəlmişdi. O qədər səbrim çatmadı, qalxdım dedim. Dedim, mən xarici dövlətlərdə tez oluram. O Hindistanda qumaşlar çoxdur da, bilirsiniz, ipəkçiliyi orada çox inkişaf edib. Və and olsun Allaha, yenə dedim o sözü. Baxırsan parçalara, deyirəm, orada çeşid çoxdur, amma Azərbaycan naxışlarına, butanın yerini, Azərbaycanda adi naz təsvirini, yəni bizim ipək parçalarını heç nə əvəz eləmir. Azərbaycan mədəniyyətini, Azərbaycan incəsənətini heç nə əvəz eləmir. Var olasınız bir daha, siz bizim fəxrimizsiniz. Çalışırıq ki, inşallah sizin uğurlarınıza daima şərik olaq, belə gözəl tədbirlərdə görüşək. Çox sağ olun. Çox sağ olun, teşekkür ederim. Deməli, Ramiz müəllim, bu vaxtda tərbiyyələri apararaq Pambığa giderdik. Bəli. Oğlanlar inşaata gidirdilər. Biz də 3-cü kursda olanda bizi o vaxt Qasım İsmailov rayonu Göranboya bizi Pambığa gəldik. Özüm də balaca qupquru bir qızam. Evdə uçuram şeylərlə. Ömrümdə də pambıq görməmişim. Evlərim pambıq ağaçlıqda da. Həqiqətən. Sonra kitablarda şəkilli gördük ki, bax, pambıq belə olmuş. Görməmişim, bilmənlər belə buradakı pambıq mərkili görədim pambıq. Bir gün 100 kilo pambıq yığdım. Maşallah. Lenin yolu qəzeti var idi buranın. Haqqında məqalə çıxdı. Hayır, heç ömrümdə